18 oktyabr 2022-ci il saat 09:37-də pis xəbər almışdım. Metastaz boğaza qədər sıçramışdı. Dedim Royal, mən çox xoşbəxtəm ki, sən və Zəhran var. Bir xanım yaxınlaşıb şəkil çəkdirmək istədi. Dedin ki, bax sən ulduzla evlənmisən. Həmin gün məni çox güldürmüşdün, amma indi gülməyi unutmuşam. Yeni Sabah az xəbər verir ki, bu sözləri mərhum əməkdar artist Sünzali Əliyevan həyat yoldaşı Royal Sosial Şəbəkə hesabında yazıb. O, mərhum sənətçinin yanında məzarının hazır olduğunu bildirib. Mənə deyirdin ki, sən çox güclüsən. İndi isə psixoloq dostlarımız deyir ki, gəl sənə kömək edək. Axı, sən yanına bilməzdin. Mən axı güclüydim. Bəs mənə nə oldu? Bəli, güclüydim. Amma bu güc səndən gəlirdi. İndi isə sadəcə güclü olmağa çalışıram. Zəhram eynən sənə bənzəyir. Mən ona kömək etməkdənsə, o mənə daha çox kömək olur. Səninlə vidalaşanda dedim ki, yəqin ki, mən sənin yanında dəfn etməyə qoymayacaqlar. Çünki burada adlı-sanlı insanları dəfn edirlər. Amma dedim ki, nə fərqi var, əsas yer deyil. Amma mənə elə gözəl bir söz dedilər ki, məgər ikinci fəxri xiyabanda iki nəfərlik yer verirlərmiş və mənim yerim sənin yanında hazırdır. Yəqin çox az insanlardan biri mənəm ki, ölməmişdən artıq qəbrim hazırdır. Bunları niyə yazıram bilmirəm, bəlkə də psixolojiyə ehtiyacım var, amma ən çox sənə ehtiyacım var. Allahım şahiddir ki, tək ehtiyac duyduğum sənsən.